Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız hüquqşünas, döyülərək öldürülən jurnalist Rasim Əliyevin keçmiş iş yoldaşı Günay İsmailovadır. Günay xanım, hoş geldiniz studiyamıza. Biz Günay xanımla bugün Rasim Əliyevin istintaqı, onun prosesində, ümumiyyətlə məhkəmə proseslərinin gedişatı barəsində danışacağıq. Yeri gəlmişim, məlumat verim ki, artıq məhkəmə prosesləri demək olar ki, yekunlaşıb və dünən onu döyməkdə, daha doğrusu xəbəri bilib gizlətməkdə şübhəli bilinən və ilk insidentin yaradıcısı, səbəbkarlarından biri futbolçu Cavid Hüseynova 4 il iş kəsildi. Günay xanım, elə onu soruşmaq istəyirəm. Əvvəldən başlayaq. İstintaqın gedişatını və eyni zamanda məhkəmə proseslərini izləmişsiniz. Sizi qane etdi mi gedişat? Elə ilk öncə istintaqdan qeyd eləyək. Qane etmədi. Çünki istintaq düzgün istiqamətdə aparılmadı. Birincisi, məsələni oradan götürək ki, Rasimin işində əsas səbəbkarlardan, yəni məsuliyyəti olanlardan bir həkimlər idi. Onlar istintaq orqanı tərəfindən kənarda saxlanıldı. Çünki bu məqsədi şəkildə edilmişdi. Çünki Rasim işinlə bağlı Səhiyyə Naziri, mən açığı siyasi, qeyri-siyasi işlərdə bilmirəm, amma siyasi işlərdə ilk dəfə gördüm ki, hansısa nazir istintaq orqanına müdaxilə eləyir və məktub göndərir ki, hansı ki son ekspertiza rəyi, yəni məhkəmə tibbi ekspertiza rəyi açıqlamamışdı. Bundan qabaq məktub göndərir ki, həkimlərin heç bir günahı yoxdur, Rasimə tam müayinə edilib, müalicə göstərilib, lakin Rasim aldığı zərbələr nəticəsində ölüb. Yəni, bu əvvəldən onu göstərirdi ki, həkimlər kənarda qalacaq. Çünki artıq Səhiyyə Nazirinin məktubu varsa, bizim istintaq qurumları müstəqil olmadığına görə, onlar da o istiqamətdə həkimləri birinci olaraq sıradan çıxartdılar. Yəni, həkimlər məsuliyyətə cəlb olunmadı. Bununla bağlı zərər çəkmişin hüquqi varisi vəsadət verdi. Hətta ilk dəfə idi ki, müdafiə tərəfindən, yəni təqsirləndirilən şəxslərin vəkilləri ilə zərər çəkmişin hüquqi varisi mövqeyi süsə düşürdü. Hansı ki, ancaq həkimlərə münasibətdə süsə düşürdü. Ancaq nə məhkəmə, nə istintaq orqanı bunu araşdırmadı. Halbuki elə həkimlərin ittiham haqqında göstərilən ifadələrində də özləri qeyd ediblər. Misal üçün, Rasimin rengin müayinəsini aparan həkim göstərir ki, daxili qanaxma riski olduğuna görə mən onun xəstəlik tarixçəsində qeyd elədim ki, mütləq kompüter tomografiya edilməlidir. Çünki rengendə onu görmək olmur. Yəni, o demək, xüsusiyyətlərə malik deyil. Ancaq bu edilməyib. Rasim təxminən haradasa saat 5-4-də döyülübsə, təxminən 5-ə qalmış xəstəxanaya daxil olub və özlərinin də dediyinə görə, həkimlərin dediyinə görə təxminən saat 00:15-də, yəni artıq 9-undan keçən 9-unda əməliyyatı alıblar. Yəni orada haradasa 8-9 saatlıq müddətdə nə tomografiya, kompüter tomografiya olunubdur, nə ümumiyyətlə heç hətta onun qulağına belə müayinə olunmayıb. Yəni həkimlər onun qulağına deyiblər ki, həkim sabah gələcək. Qulaq həkimi sabah gələcək. Bu yəni hansıdır, nə dərəcə düzgündür onu yəni bir mənalı şəkildə bu qanunsuzdur. Çünki xəstəxanada növbətçi həkimlər olur. Hər sahə üzrə növbətçi həkim olur və yoxdursa, ehtiyac varsa dəvət olunmalıdır və gəlməlidir. Yəni, bu həkimin borcudur. Ancaq bu da olunmadı və maraqlısı budur ki, həkimlər istintaq vaxtı dindirildi, amma onların heç bir məhkəmə zamanı dindirilmədi. Vəsadət də verildi hər iki tərəfdən, həm hüquqi varis tərəfindən, həm təqsirləndirilən şəxslərin vəkilləri tərəfindən, ancaq dindirilmədi. Bunun məqsədi, dediyim ki, Moqtəz Şirəliyevin məktubu idi, həm də ümumiyyətlə, bir sali klinika xəstəxanada birinci dəfə deyil ölüm hadisələri baş verir. Heç vaxt araşdırmır. Amma Rasimin işində məsələ bu idi ki, məsələnin siyasi tərəfi də var idi. Bu da qabardılmadı. Çünki Rasim təsadüfi bir gündə döyülüb öldürülmüyüb. 8 avqust Rasimin, bilirsiniz ki, axtarış və eyni zamanda Emin Hüseynovun qaçışından, yəni gizlənməsindən, həbsdən gizlənməsindən bir il keçən müddətdə. Bu yaxınlarda yəqin keçmişsiniz, Emin Hüseynov özü qaynar qazan verişinə bildirdi ki, Rasimi sırf ona kömək elədilər görə öldürüblər. Bəli. Yəni, bu məsələ araşdırılmadı. Hətta Rasim bir həftə, təxminən bir, deməli 25 iyulda Rasim təhdid alır. Sosial şəbəkələr vasitəsilə. Ancaq nə istintaq zamanı, nə məhkəmə zamanı bu hala ümumiyyətlə toxunulmadı. Yəni, burada polislər də məsuliyyətə cəlb olunmalıdır. Çünki Rasim Əliyev əgər məlumat verirsə ki, polisə mənim qorunmağa ehtiyacım var, yəni mən təhdid olunuram. Bəlkə də Rasim elə heç bu həkimlər demək olar ki, yəni döyülən şəxslər tərəfindən yox, xəstəxanada başqa bir şəxs tərəfindən, onu təhdid edən şəxs tərəfindən öldürülüb. Bu nüansın da üstündən keçildi, yəni araşdırılmadı. Çünki bu işin siyasi tərəfi idi, yəni təhdid olunur, polislər müdaxilə eləmir, hər hansı bir tədbir görülmür, hətta Rasim 102-yə zəng vurur, 102-dən saatlar sonra gəlirlər və çox belə
Hətta xəstəxanaya zəng vurur, onu gəlib aparmırlar, öz maşınla gedir. Yəni, o da belə, var, yəni o da var. Hətta belə götürəndə qeyri-siyasi işlərdə 102-yə zəng vurursan dərhal gəlirlər, amma burada gəlməyiblər. Rasim təzdən xəstəxanaya gəlindən bir də sonra, hətta xəstəxanaya gəlirsənsə sən döyülmə və yaxud da bıçaqlanma faktı ilə, o zaman xəstəxana özü məlumat verir. Bu da baş verməyib. Yəni bütün bunlar planlı şəkildə olmuş hadisələrdir. Yəni adi bir insan belə bunu birləşdirəndə məlum olur ki, bu bir senaridir. Ara aparır gedir. Yəni yazılmış senaridir. Çünki ola bilər Rasim 8 avqust tarixində döyülüb. Bunu ola bilər zərbələr alıb. Amma o zərbələr Rasimin birbaşa ölümünə aparan zərbələr deyildi. Yəni özünüz bilirsiniz Rafiq Tağı məsələsində. Rafiq Tağı 7 bıçaq zərbəsi almışdı və yaşlı şəxs idi. Amma Rafiq Tağı əməliyyatdan çıxandan sonra müəmmalı şəkildə müsahibə verəndən sonra xəstəxanada öldü. O nüansın da üstünə keçirdi, yəni araşdırılmadı. Yəni Azərbaycanda jurnalistlər belə deyək də, bəlkə küçədə də ölə bilər, xəstəxanada acı bir yəni çox xırda bir şeydir. Bilinməyən yəni, səbəbdən ölə bilər. Rafiq Tağının da ölüm səbəbi, xəstəxanada ölüm səbəbi bilinmədi. Müxtəlif versiyalar səsləndirildi. Eyni zamanda da Rasimin həmçinin. Bəli, Rasimin çünki Rasimin xəstəxanada ölümü də, ölümdə də sualları var. Yəni onu iş materiallarına baxanda görünür ki, həkim deyir məsələn, özünüz bilirsiniz, əməliyyat edən həkim ümumiyyətlə əməliyyatın vaxtını səhv demişdi. Hətta ailəsi dəfələrlə bildirib ki, onlarda şübhə var ki, ümumiyyətlə əməliyyat olunmayıb. Rasim xəstəxanada olarkən bir dəfə qan qusub, yəni əməliyyatdan bir xeyli qabaq, qan qusub, onu əməliyyata almayıblar. Yəni sadəcə ikinci dəfə o qan qusanda və təzyiqi çox aşağı düşəndə artıq onu əməliyyata alıblar. Bu artıq gec idi. Yəni 6-7 saat. Ailəsi də iddia edir ki, ümumiyyətlə əməliyyat olunmayıb. Bəli, ümumiyyətlə əməliyyat, çünki əməliyyat izini ailə meyidi görməyib. Yəni xəstəxanadan çıxanda meyid belə deyək də biz özümüz də getmişdik. Ailədən gizlədildi. Reanimasiyada sadəcə ailə görüb. Orada da ki özünüz bilirsiniz ki, 2 dənə sağ və sol tərəfdən yəni belə deyək kağız parçası qoyub, pambıq nəsə qoyublar və ondan sonra isə ailə yalnız və yalnız morqda yaralandıqdan sonra görüb. Morqda yaralandıqdan sonra da aydındır ki, bu tək bir iz olub, o da ki, yarılmanın izi olub. Yəni ona kimi ailə görməyib bu adamın bədənində əməliyyat izi var, əməliyyat yoxsa izi. Yox. Yəni ona görə ailədə şübhələr var, əməliyyat saatının səhv deyilməsi və həkimin başqa versiyalar deməsi, yəni qan daxili qan axma oldu, sonra nə bilim mədə altı vəzi partladı və s. Yəni bunlar hamısı bir-birindən uyğunsuzluq təşkil etdiyinə görə bu hamısının üstündən keçildi. Çünki bu işin bir mənalı şəkildə siyasi tərəfi var idi. Bir şeyə qeyd edeyim, bu yaxınlarda Cavid dedi. Cavid Hüseynovun proseslərinin birində Cavid dedi ki, bəs mənə istintaq zamanı bildirdilər ki, bizə beynəlxalq təzyiqlər çoxdur. Və mən düşündüm ki, dövlətim üçün mən 1-2 ay yataram. Yəni o belə çıxır ki, istintaq onu alladıb. Yəni bildirib ki, bəs dövlətimizə təzyiqlər var. Sən 1-2 ay yat, sonra çıxarsan və yaxud da başqa şey. Özü dedi ki, mən beynəlxalq təzyiqlərə görə tutuldum. Yəni baxsaq digər şəxslərin cəzasına, belə Cavid Hüseynovun cəzasına, bu bir mənalı şəkildə göstərir ki, siyasi işdir. Çünki hökumət Cavid Hüseynovun cəzası, müəyyən cəzalar barəsində soruşmaq istəyirdim sizə. Müxtəlif fikirlər var. 4 il iş verdilər Cavid Hüseynova. Amma bir çoxları deyirlər ki, bu Cavid Hüseynov üçün ağır cəzadır. Çünki həqiqətən də onun bu hadisəni bilməsindən, çünki əvvəlki insident düzdür, Cavidlə Rasim arasında yaranmışdı, amma sonradan o məsələlər yoluna qoyulmuşdu və iddia olunur ki, Cavidin olan lardan xəbər yoxdur və bunu əldə əsas tutaraq bir çoxları deyirlər ki, Cavid bu işlərdən xəbərsiz olub və ona verilən cəza olduqca ağır cəzadır. Yəni 4 il ona verilən cəza ağır cəzadır. Amma bir çoxları da deyirlər ki, məhz sizin kimi olduqca az cəzadır. Bu planlaşdırılmış bir iş idi və bu bilərəkdən bu oyuna gedib. Və Rasimin bəlkə də ölümünə deyil, amma ən azından cəzalandırılmasına bu hesablanmışdı. Bu cəzalarla bağlı və yeri gəlmişkən digər təqsirləndirilən şəxslərin cəzası ilə bağlı. Adekvatdır mı? Deməli, belə qeyd edək. Maddələrlə götürəndə Cavid Hüseynov 2 maddədə ittiham olunurdu. 107.1, yəni qabaqcadan bilib xəbər verilmə, cinayət hazırlanmasını bilib xəbər verilmə. Bunun maksimum cəzası 2 ilə müddətədə azadda məhrum etmədi. 307.2-nin isə cəzası 3 ilə qədər azadda məhrum etmədi. Yəni, dövlət tamısı cəzanı istəyəndə hər maddədən 6 ay kəsti. Yəni, 1 ilə 6 ay 307.1 istədi, 2 ilə 6 ay da 307.2 istədi və cəzaların tam toplanmasını, yəni cinayət Cinayət məcəlləsinə görə, yəni cəzalar qismən toplana bilər, yəni hərəsindən bir qədər, yəni və yaxud da tam toplana bilər. Tam toplanmaqla cəza istədi, bu da 4 ildir və hakim də buna qərar verdi. Cavidlə bağlı, günahsız olmaqla bağlı, Cavid günahsız deyil.
Ona görə ki, Cavid Hüseynovun xəbəri olub. Yəni, siz dediyisiniz danışanlar, o danışanlar iş materiallarına tanış olmayan şəxslərdir. Sadəcə Facebook-da like toplamaq üçün yazılmış statuslar yazırlar və alovlu çıxışlar edirlər. Ancaq düşünmürlər ki, bunu yəni, əsaslandırmaq olmalıdır. Məsələ budur ki, iş materiallarına tanış olanda orada görünür ki, Cavid Hüseynovla Elşən İsmailov arasında WhatsApp yazışmaları var. Və həmin yazışmalarda, deməli, səhər, 8-ci səhər, Elşən Cavidə yazır ki, sənin haqqında belə bir şey yazıblar, yəni filan kəs, yəni Rasim Əliyev yazıb və Cavid Hüseynov söyüş söyür, hansı ki özləri ittiham edirlər ki, Rasim ona söyüş söyür, yəni hətta öz aralarında belə söyüş söylər. Yəni bu onu göstərir ki, siz söyüş söyür, Rasim söyüş söyür, insan olmuyor. Ümumiyyətlə Rasim tanıyanlar bilir bəli, ki, bilir, o bilir ki, Rasim, kifayət qədər mədəni insan idi və insan bəli, söyüş söyməz. Və orada qeyd olunur ki, Cavid Elşənə deyir ki, bəs bu işin mən danışarım, sən mənə onun deməli Facebook linkini və nömrəsini göndər. O zaman Elşən qayıdır ki, o mənə ana söyüşü edib və mən onu belə qoymayacağım. Cavid ona qayıdır ki, sən harada görüşəcəksən, yəni artıq görüşün yerini də öyrənir. Deyir, mən də gəlim, mən də gəlim. Və o da deyir ki, Bayılda görüşəcəm və Razim uşaqları yığılır. Yəni, Razim uşaqları yığılır bu deməkdir ki, çay içməyə getmirlər, bunlar davaya gedirlər. Cavid də bunu bilə-bilə, ən azından Rasimə zəng vurardı, Rasimlə danışıb üzr istəməyi, Rasim ona deyib ki, okey, mən səhv başa düşmüşəm, mən indi Rasim Facebook-da yazıb, mən Cavid Hüseynovla danışdım və Cavid Hüseynovla aydınlaşdırdım və məlumat verdim ki, özün də ictimaiyyətə məlumat verir. Bunu eləyən Rasim, bu Rasimin özünün belə deyək də, necə insan olduğunu göstərir. Və təzədən Cavid Hüseynov soruşur, harada görüşəcəksən, okey, mən də gəlim və gedək görüşək, həll eləyək. Və deyir Razim uşaqları, Cavid Hüseynov bəyəm Elşən İsmailovu tanımır, qohumudur və bilir ki, qohumu necə, bibisi oğuldur və bilir ki, bibisi oğul necə, bundan əvvəl də bildiyimə görə kimsə bıçaqlayıb və sadəcə cinayət işi açılmış, mənim üstünü bağlayıblar. Yəni, sən bilirsən, bu adam belədir və sənə deyir ki, mən gedib bu işi belə qoymayacağım. Ən azından Rasimə zəng vurardım və yaxud da hüquq mühafizə orqanlara zəng vurardım ki, ən azından polislər o ərazidə olsun və ərazini, onlar polisləri görəndə artıq bu işi eləməyəcəklər. Və Cavidin başqa bir məsələdə, Cavid orada hər iki tərəf arasında belə deyək, anlaşılmazlığın səbəbkarlarından biridir. Çünki Cavid Elşənə deyir ki, Rasim səndən üzr istəyəcək. Rasim isə deyir ki, Elşən səndən üzr istəyəcək. Yəni, aranı bu qədər və bir-birindən heç kim heç kimdən üzr istəmir. Çünki Rasim Elşənə zəng vurmuyor, Elşən Rasimə zəng vurur və Facebookda yazışmalarda məlum idi, söyüş söyüb, erməni adlandırıb, qanlı yoxlatmağı tələb edib. Yəni, bu kimi elləri Elşən eləyib, Rasim onu eləməyib. Yəni, Rasim sadəcə adekvat ona cavab verib. Yəni, bunun başqa bir problemi olmayıb Rasimin. Elşəni heç tanımır da, yəni, heç Cavidi də tanımır. Çünki, bilirsiniz ki, Rati heç vaxt futbol və yaxud da başqa şeylər sırf insan hüquqlarına məşğul olubdur və bizim sahəmizdə tanıdığım insanlar da sırf insan hüquqlarına məşğul olan insanlar olub. Yəni, Cavid Hüseynov günahsız deyil, cəzaya gəldikdə isə bu prokurorluq və təmsil və məhkəmənin nəzarətində ola bilir ki, istəyər tam cəza verər, yəni maksimum cəza verər, istəyər minimum cəza verər. Bunu heç kim qarşıla bilməz və sadəcə hər iki, dediyim kimi, hər iki cinayətdən, maddədən sadəcə hərəsindən 6 ay cəza kəsilir. Yəni mənə görə normaldır, ittiham olduğu maddədir. Amma Cavid Hüseynovun belə deyək də, sifarişçi kimi işi araşdırması o da başqa bir mənim. Çünki zərət çəkmişin varisi hesab edir ki, o deməli, sifariş eləyib, yəni təşkilatçı olub. Çünki belə baxanda da elə qismən də baxanda, yəni onu təşkilatçı kimi adlandırma olur. Çünki yeri bilir, deyir, yığılmasını bilir. Yəni ən azından qarşı hər şeydən xəbərdardır. Yəni, xəbərdardır. Və bilir ki, proses buna görə başlayıb. Məsələ buna görə başlayıb. Bəli, və məşqdən çıxan məsələsi, orada da müəmma var. Mənə görə müəmma var. Çünki deyir, mən məşqə getdim. Məşqdən sonra Elşən mənə zəng vurdu. Amma Elşən ona WhatsApp-da yazır ki, istəməzdim sənin də adın hallansın və yaxud da hətta Elşən qaçmağa hazırlaşır və buna məsləhət görür ki, mən Türkiyəyə qaçsam necə olar? Yəni bəlkə Elşən qaçardı. Yəni, istindaqdan gizlənə bilərdi. Çünki istindaq onu tapana kimi gizlənə bilərdi. Yəni, o məlumat verməli idi. Ən azından məlumat verməli. Və xəstəxanaya gedib işin üstünü bağlamağa çalışması da özü də bir cinayətdir. Çünki gedir xəstəxanaya və deyir ki, bizimkilər eləyibsə biz qarşısını alarıq, yəni tədbir görərik, xəstəxana xərclərini qarşılayarıq. Yəni, Rasimi ələ almağa çalışır və istindaq da o maddələri ona qoyub. Digər şəxslərin cəzasına gələndə, qeyd elədiyim kimi, cəzalar maksimum verilib. Bunun da bir səbəbi olub. Hökumət beynəlxalq qurumlara və yerli ictimaiyyətə göstərməyə çalışırdı ki, biz jurnalisti öldürən, yəni ölümünə səbəb olan şəxsləri cəzalandırdıq. Sadəcə görüntü üçün onlara maksimum cəza verildi. Bunu çünki qeyri-siyasi işlərdə bu maddələr üzrə
o kadar da ceza verilmir. Yani birine verilir mesela 9 il, o ona minimum vermek olardı mesela 7 il, 6 il. Yani 7'den aşağı ceza vermek olardı geri siyasetçilere. Yani sadece dediğim kimi görüntü yaratmak için verdiler o cezaları. Ki beynəlxalq qurumlar dedisinə ki, hə, deməli Azərbaycan hökuməti jurnalistin qatili. Amma əsl qatillər, əsl sifarişçilər hələ də azadlıqdadır, mənə görə. Siyasi məsələ olduğunu dediniz, bir başqa fikirlər də var cəmiyyətdə. Bu da siyasi məsələdir. Doğrusu, Emin Hüseynovun verdiyi açıqlamalar bizim üçün tamam başqa mətləblər açıqladı. Və bunun bir siyasi məsələ olduğu, tamam başqa bir səpkidə bir siyasi məsələ olduğunu bizdə daha ciddi şübhələr yaratdı. Ancaq başqa bir, bu vaxta qədər Emin Hüseynovun açıqlamalarına qədər başqa bir siyasi məsələ. Siyasi klanlar arası davanın qurbanı olduğu deyildi Rasim Əliyevin. İki klan arasındakı gedən mübarizənin nəticəsi olaraq bir-birindən qisas almaqdan ötürü və Rasimin ölməsindən istifadə edərək onun xəstəxanada ölməsi və yaxud da ki, ölməsinə şərait yaradılması ilə bağlı fikirlər də vardı. Bu fikirlərə münasibət. Məsələ budur ki, yəni klanlar arası savaşı deyə bilmərəm, o qədər məlumat edirəm. Sadəcə bir şey əvvəldən, yəni Rasim öldürüləndən sonra biz öldürülmək deyirik, çünki öldürülür. Bizə görə öldürülür. Bəli. Öldürülməsindən sonra ən azından Rasim yaşayırdı və döyülmədən gəzirdi də ayaq üstündə. Bəli, döyülməsi onun mənanı döyülməsi və xəstəxanaya düşməsi onun önünə səbəb olub. Rasim ölməmişdən qabaq, yəni Rasim Rahatinin sədri seçilmişdi. Bəli. Emin Hüseynovdan sonra Rahatinin sədri seçilmişdi və bunu bizim hökumət də yaxşı bilirdi. Və hökumət də bilirdi və klanlar arası savaşı deyəmərəm, amma bunun sırf siyasi tərəfi 8 avqust tarixinin olmasıdır. Bəli. Yəni bizim hökumət heç nəyi unutmur. Sadəcə bir qədər səbirli olduğuna görə müəyyən məqamları gözləyir. Yəni əlinə fürsət düşən kimi bundan istifadə eləmək, bacarıqla istifadə eləmək, bu bacarıq onlarda var. Yəni yaxşı istifadə edə bilirlər. Rasimin ölümü də yəni və belə sürprizləri sevir bizim hakimiyyət. Kimisə övladının ad günündə həbs edir, kimisə 8 martda bir qadına şantaj xarakterli videolar göndərir. Yəni tarixləri sevir. Bizim hökumət tarixləri sevir və ona görə də o 8 avqust təsadüfi deyildi. Yəni Rati də ilk dəfə bəyanat verdi və bildirdi ki, Rasim sədri idi və Emin Hüseynovun qaçmasında deməli yardımcı olmuşdu. Sadəcə o zaman Emin Hüseynovun açıqlamaları yox idi, amma son açıqlamaları konkret göstərdi ki, Rasim Emin Hüseynova yardım eləyib, yəni onun qaçmağına kömək eləyən şəxslərdən biri olub və buna görə də cəzalandırılıb. Çünki Rasim Əliyev istintaqa gedən zaman ona yalnız Rətin işi zördəndirəndə yalnız bir sual vermişdi. 8 avqust tarixində haradaydın? Yəni artıq hökumətin məlumatı var idi ki, o Eminə kömək eləyib. Sadəcə belə deyək, Rasimi tutmaq onlara o vaxtı lazım deyildi. Çünki sədr qaçır, gizlənir, yəni həbsdən gizlənir və onun işçilərini tutmaq hökumətin zəifliyini göstərmək göstərirdi. Ona görə də hökumət bundan qaçdı. Amma heç nəyi unutmadığı kimi bunu da unutmayıb və düşmüş fürsətdən istifadə elədi bizə görə, mənə görə. Çünki deməli Rasim xəstəxanada olarkən yanında bir şəxs olub. Yəni o səhv eləmirəmsə daxili hansısa bir orqa kör bağırsaq və yaxud da nəsə qısa xırda bir əməliyyat keçirib və onun anası da olub. Ancaq müəmmalıdır ki, o şəxslər barədə ümumiyyətlə artıq sonra məlumat tapmaq mümkün olmuyor. Yəni həmin Rasimlə eyni palatada olan şəxs barədə sonradan hər hansı bir informasiya əldə etməyə çalışsaq da mümkün olmuyor. Kimliyi barəsində? Kimliyi məlum idi. Sadəcə əldə olunan informasiya görə şəxs ölkəni tərk eləyib. Yəni, yoxdur ölkədə. Yəni, o şəxs ölkədə yoxdur. Əslində, Rasim Əliyev işi nə qədər müəmmalı iş olduğu ortaya çıxır bütün bu dediklərinizdə. Və hər kəsən kimsə müsahibə verirsə, hamı hansısa bir gizli mətləbin üstünü açır. Və bütün bu proses artıq müəmma, yəni bir möcüzə dairəsidir demək olar. Çünki əsl cinayətkarlar azadlıqdadır. Yəni, mən demirəm, içəridə yatan şəxslər günahsızdır. Onların da günahı var. Sadəcə 50-50-yə belə deyək, 50% tutulub, 50% əsl sifarişçi və icraçılar çöldədir. Həkimlər və onlara sifariş verən şəxslər. Yəni, elədir ki, vəziyyət belədir ki, nə vaxtsa bunun üstü açılacaq və artıq məlum olacaq ki, əsl cinayətkarlar kimdir. Sadəcə biz bilmirik bu müddət nə qədər olacaq. Çünki əvvəlki təcrübə göstərir ki, bu illər necə gələ bilər. Necə Elman Hüseynov, necə Rafiq Tağı. Rafiq Tağının işini vabşi bağladılar. Ümumiyyətlə, istintaq biz tapa bilmirik və onu elə. Yəni,
Nə bıçaqlayan tapıldı? Kim onu küçənin ortasında evə getdiyi yerdə bıçaqlayan bəli, kameralar vardı. Hər yerdə imkan vardı. Xəstəxanada niyə öldüyü hələ də şübhə doğurur, hələ də bilinmir. Reanimasiyadan çıxıb deyib gəlib müsahibə verən bir adama niyə birdən-birə halı dəyişsin və yəni dünyasını dəyişsin? Maraqlısı budur ki, bu yaxınlarda apellyasiya təqsindən 5 təqsindən şəxsin vəkillərindən biri qeyd elədi ki, daha doğrusu 4-ünü müdafiə edən vəkil qeyd elədi ki, Rasim Əliyev xəstəxanada olarkən ona verilən sistem içində müxtəlif maddələr vurulub və o maddələr ola bilər ki, onun ölümünə səbəb olub. Yəni hətta istintak orqanı o Rasimə vurulan iynələri belə araşdırmadı. Ekspertiza araşdırmadı. Sadəcə daxili qan axma və Rasim Əliyev xəstəxanaya daxil olarkən bayaq qeyd elədim, yəni rentgendən keçib və orada qeyd olunubdu ki, bu adam tomografiya keçməlidir. Keçirsə ilə daxili qan axma vaxtında bilinsəydi, niyə keçirməyiblər? Çünki bir mənalı şəkildə deyilib ki, bu şəxs belə deyək də köməksiz vəziyyət var. Yəni şəxsi köməksiz vəziyyətdə qoyun. Mən demirəm nəsə vurublar, eləyiblər, yəni iynə vurublar və ya da başqa. Onu mən yəni sübut olmadan deyə bilmərəm, ittiham da edə bilmərəm. Sadəcə bu adam hətta köməksiz vəziyyətdə həkimlər tərəfindən köməksiz vəziyyətdə qoyulması belə onun ölümünə səbəb olub. Yəni ola bilər. Yəni bütün versiyalar mümkündür. Sadəcə biz yəni kifayət qədər sübut olmadığımıza görə sadəcə deyirik. Yəni versiyaları deyirik. Və bunu bu versiyaları sintak orqanı araşdırmalı idi, amma araşdırmadı. Bu da onu göstərir. Bir jurnalistin ölümündən söhbət gedir və bu jurnalistin ölümü bütün dünyanın hansısa bir ölkələrdə hansısa bir jurnalist ölürsə və yaxud öldürülürsə, bu bütün dünyanın diqqət mərkəzi həmin ölkəyə yönəlir və o həmin ölkənin imici və söz azadlığı baxımından aşağı düşür. Mətbuat azadlığı baxımından aşağı düşür və həmin ölkələr təhlükəli ölkələr siyasına düşür. Ən azından burada hakimiyyət çalışmalı idi ki, bu məsələlərdə, yəni bu məsələni tapıb ortaya çıxarsın və bunun, əgər belə deyilsə, bunun səhiyyənin bir günahı olduğunu sübut etsin. Amma biz bütün bunları görmədik. Yəni məsələ budur, özünüz də qeyd edirsiniz səhiyyənin. Yəni səhiyyənin üstünə atmaq çox asan idi hökumət tərəfindən. Atardı səhiyyənin üstünə, amma gəlin görək səhiyyə naziri nə vaxt şöhrət ordeni aldı? Bəli. Rasimin ölümündən cəmi 2-3 gün sonra. Səhv eləmirəmsə 2 ya da 3 gün sonra səhiyyə naziri şöhrət aldı. Bu nə idi? Yəni bu sadəcə belə deyək də necə deyim? Yəni bu sadəcə vəziyyətin necə olduğunu göstərir. Çünki Səhiyyə Naziri tərəfindən, Səhiyyə Nazirinin tabeçiliyində olan dövlət xəstəxanasında şəxs ölür, köməksiz vəziyyətdə səhiyyə kadrosunda ölür. Birinci hal deyil bu, eyni nazirin hadisəsi, nazir, yəni nazirlik, nazir olduğu dövrdə. Və cəmi 2 gün sonra Səhiyyə Naziri şöhrət ordeni alır. Bunu bir həftə sonra eləmək olardı, bir ay sonra eləmək olardı. Hadisə yatdıqdan sonra. Yəni, hadisənin paralel eləmək onu göstərir ki, bu sadəcə afərin demək idi. Yəni, afərin, siz verilən vəzifəni layiqincə yerinə yetirdiniz. Yəni, bunun başqa mənası ola bilməzdi. Bu, Səhiyyə Nazirinin tərəfindən adam deyəndə, yəni jurnalist öldürülür, ölür xəstəxanada və bunun nəticəsi tam bəlli olmadan Səhiyyə Naziri şöhrədir. Və bunun ardından Səhiyyə Naziri dərhal istintaqa məktub göndərir və deyir ki, həkimlərin heç bir günahı yoxdur. Bu, özü də qanunsuz idi. Və bizdə də istintaq orqanı və məhkəmələr müstəqil olmadığına görə, diktə ilə işlədiklərinə görə, nə diktə olunubsa, onu yəni artıq, çünki prosesin müşahidəsi də göstərirdi ki, artıq qərar hazırdır. Yəni, məhkəmələrdə şahidlərin dindirilməsinə göstərilən münasibət, istər təqsirləndirilən şəxslərin dindirilməsinə göstərilən münasibət, bir mənalı şəkildə göstərir. Çünki başqa siyasi işlərdən bizdə yəni məhkəmə təcrübələri var. Baxan kimi görünürdü ki, o artıq qərar hazırdır və bu sifariş yuxarıdan verilib və prezidentin bu işi nəzarətə götürməsi də onu göstərdi ki, ona bağlı sual verəcəkdir. Ona göstərdi ki, bu iş siyasi işdir. Çünki əgər jurnalist qeyri-siyasi məişət zəmində öldürülübsə, çünki bu çox vurğulandı ki, məişət zəmində öldürülüb. Əgər məişət zəmində öldürülübsə bu şəxs, niyə prezident bu işi öz öhdəsinə götürürdü, nəzarətinə götürürdü? Nə ehtiyac var idi buna? Beynəlxalq qurumlar idi. Əgər beynəlxalq qurumlar təzyiq məsələsi var idi. Onunla bağlı sual verəcəkdim. Bir çoxlarında fikir var idi ki, həmin o futbolçular və onun Cavid Hüseynov və onun dostları, yəni bu işi təşkil edənlər həbsdə qalmayacaqlar. Həbsdə qalmayacaqlar. Belə fikirlər vardı Rasim öldükdən az bir müddət sonra. Amma iş, belə deyək, həmin insanlar artıq həbsdədir və özünüz də dediniz ki, ağır cəzalar alıblar. Bütün bunların belə olmasında deyirlər ki, prezidentin bu işi nəzarətə götürməsinin rolu var.
Siz nə düşünürsünüz? Qeyd elədiyim kimi, yəni Cavid Hüseynov özü də qeyd elədi ki, istintaqda bizə dedilər, bizə çox təzyiq olunur, ona görə biz sizləri tutmalıyıq. Təzyiq olunur, niyə təzyiq olunur? Çünki birinci jurnalist deyil öldürülür və bu jurnalistin öldürülmə halları Azərbaycanda çoxaldığına görə artıq beynəlxalq təşkilatlar jurnalistin məişət zəmində öldürülməsinə inanmırlar. Çünki beynəlxalq və həkimlər, yəni xarici həkimlər belə Rasimin təkcə müsahibəsinə baxanda bildiriblər ki, bu şəxs müsahibə verməli deyildi. Bu şəxs, hətta Rasim xəstəxanaya gəlir, o qədər etinasız yanaşıblar ki, onun köynəyini belə dəyişməyiblər. Onu deyəcəkdim. Reanimasiyada belə ailəsi görəndə onun yenə də köynəyi üstündə olub. Yəni, bu nətər əməliyyatdır ki, köynək üstündə olulu əməliyyatı, köynəyi cırbəmək, bunu çıxardırsan xəstəxana şəraitində. Əgər onun daxili qanaxma riski varsa, sən onu çox danışmağa qoymamalısan. Çünki mən tibb işçisi olmasam da müəyyən informasiya var ki, o daxili qanaxma danışdıqca daha da hərəkət etdikcə Və Rasimin siz danışmağa qoymaması yanlış olsa, o reanimasiya yerləşdirilməli idi, dərhal müayinə olunmalı. Yəni, bütün bunlar olduğu halda təkcə 4-5 nəfəri tutmaqla o prezident öhdəsinə götürdü. 4-5 nəfər onsuz da onlar o təpiyi atmışlar və o təpiyi vurmuşlar. Hər bir halda prezident öhdəsinə götürməsək də onlar şəxs qanuna görə cəzalanmalı idi. Yəni, prezident götürdü nə dəyişdi? Cəzadır, onsuz da onlar axıra kimi cəzanı yatmayacaqlar. Çox bir mənalı şəkildə yatmayacaq. Nə Cavid Hüseynov yatmayacaq, nə də o şəxslər. Çünki bu işin üstə örtüləndən sonra, yəni bir müddət keçəndən sonra artıq nə siz, nə mən o şəxslərin taliyyə ilə maraqlanmadığımız müddətdə onları şərti azadlığa və yaxud da 3-də 1, 3-də 2 ilə azadlığa bıraxacaqlar. Bunu heç kim də bilməyəcək. Yəni, bu şəxslər axıra kimi yatmayacaqlar ki, onlara 9-13 cəza verilməsi onu göstərir ki, hə, çox ədalətli qərar çıxar. Yenə də deyirəm, bu işin əsas sifarişçiləri və icraçıları azadlıqda olduğuna görə içəridə 15 nəfər yatsın. Təpik vuran 15 nəfər yatsın, ətrafda görən, bilən, xəbər verməyən 90 nəfər yatsın. Heç bir şey dəyişmir. Rasimin əsl qatilləri azadlıqda olduğu müddətdə jurnalistin, sizin, mənim və yaxud da bir başqasının öldürülmə riski hələ də qalır. Burada nöqtə qoymaq istəyirəm, çünki 10 il ərzində öldürülən 3-cü jurnalist Elmar Hüseynov, Rafiq Tağı və eyni zamanda Rasim Əliyev. Mən hesabını itirmişəm. Mən 3-cü deməzdim, Alim Kazımlı, Novuzəli Məmmədov. Alim Kazımlı da yəni öldürülüb. 10 il ərzində həbsə atılan, mən artıq saylarını itirmişəm, jurnalistlər və bugün də jurnalistlərə olan baskılar davam edir. Jurnalistlərə hər vəçindən, hansısa bir formada baskılar davam etdirirlər və bu da Azərbaycanın imici üçün, eləcə də bu hakimiyyətin imici üçün çox olduqca ağır, belə deyək, xoş olmayan nəticələrə gətirib çıxardır və bunu da gərək ki, bu hakimiyyət, Azərbaycana cavabdeh olan bu hakimiyyət nəzər alsın. Təşəkkürümü bildirəm Günay xanım. Gəldiyiniz üçün, sualları cavablandırdığınız üçün Rasim Əliyev və həmkarımıza Allahdan rəhmət diləyirik. Aktual verilişi burada işini yekunlaşdırır. Növbət görüşlərə dək. Salamat qalın.